Şirvanda narkotik vasitələrin satışı ilə məşğul olmaqda şübhəli bilinən Lamiyə Məmmədova saxlanıb. Ondan 3 qramdan artıq heroin aşkarlanıb. Yaşadığı evdən isə 5 ədəd selofan torbada qablaşdırılan və çəkisi 5 kilogram 120 qram olan heroin götürülüb. O, narkotik vasitələri sosial şəbəkədə tanış olduğu İran vətəndaşından əldə edərək Qabaqçadan təyin olunan yerə çatdırmalı olduğunu bildirib. Saxlanan şəxs həbs edilib. Üstünün bütün kakos çıxıb, sarfan üçünmüş. Evime bakış geçen zaman 5 dolara yakın kakos çıkıp bir de bir terazi. Onun sosyal şebekede tanış olduğum bir vatandaşına elde etmişim. Konu atacıydım, onu dedi, onu atacıydım.